Salam, hər vaxtınız xeyir, dəyərli müəllimlər, dəyərli kanal izləyiciləri. Bugünkü video izahımız sertifikat imtahanına hazırlaşan ibtidai sinif müəllimləri üçün təşkil etdiyimiz 10 suallıq sınaqdan ibarət olacaq. Bu izahda bəzi mövzulara toxunmunicüq, bəzi mövzuların izahlarını görəcəksiniz. İzahı kəsmədən öncə kanala abunə olub bizə dəstək ola bilərsiniz. İndi isə keçək izahlara. Gəlin ekranı biraz yaxınlaşdıraq. Və başlayaq ilk sualdan. 1. Hansı bənddə eyni nitq hissəsinə aid olan omonim söz verilmişdir? İncə sözü biri var ki, incimirvari, incinə. Bu incə olur nitq hissəsinə görə isim. Bir də var incimək feili. Yəni isim və feil kimi eyni yox, müxtəlif nitq hissələrinə aiddir. Əqrəb sözü biri var, sağatı nəqrəbi. Bir də var heyvan əqrəb. Hansı ki bizi sanca bilər bu əqrəb. Saatın əqrəbi nə sualına cavab verən? İsimdir, heyvan da nə sualına cavab verən isimdir. Yəni homonimdir və eyni nitqsinə aiddir. Doğru cavab B-dir. Gül isim kimi, bir də gülmək feili kimi müxtəlif nitqsinə aiddir. Homonimdir. Yaz fəsil mənasında isim, yazmaq fel kimi homonimdir. Yəni müxtəlif nitqsinədir. Sarı sözü ə, deməli sarı rəng ola bilər, necə rəng? Sarı rəng sifət. Sağırmaq desəm fel ola bilər, evə sarı desəm qoşma ola bilər. Və hər ikisi də müxtelif nitq hissəsinə aiddir. Demək ki, burada eyni nitq hissəsinə aid qoşma oldu, B variantında. Davam eləyirəm növbəti sualda. 2. Arif bu xəbəri eşitdikdən sonra özündən çıxmışdı cümləsindəki fərqləndirilmiş frazeoloji birləşmənin antonimi hansı variantda verilmişdir? Deməli, burada frazeoloji birləşmə nədir? özündən çıxmışdı. Düzdür, fərqilandırılmış deyil. Biz fərqiandırmaqı unutmuşuq. Özündən çıxmaq frazeoloji birləşməsidir. Özündən çıxmaq nə deməkdir məna cəhətən, leksik mənaca? Əsəbləşmək deməkdir. Və onun antonimi. Axtarlayın. Dostunu gördükdən sonra hirsi soyunmuşdu. Bəli, əsəbləşmişdi, hirsi soyunmuşdu. Elə doğru cavab A-dır. Antonimi A bəndində verilib. Axır vaxtlar tamam gözümdən düşüb. Gözündən düşmək Ə, özündən çıxmağın antonimi deyil. Suala verilən dildirlətürdü. Yəni dildirlətmək də çox danışmaq deməkdir. Əlaqəsi yoxdur. Müzakirə zamanı ağzına sualıb oturmuşdur. Ağzına sualıb oturmaq da dildirlətməyin antonimidir. Yəni sakit durmuşdur. Onu dünən, onun dünən qanı qaralmışdı. Qana qaralmaq kəfi pozulmaq mənasında işlənir və bu da əsəbləşmə ilə antonim deyil. Demək, doğru cavabımız olacaq A variantı. Davam eləyirik növbəti sualda. 3 Sözlərdən hansı leksik mənaya malik deyil? Ümumiyyətlə biz bilirik ki, leksik məna yalnız əsas nitq hissələrindədir. Yəni mən leksik mənaya malik deyil şərtində köməkçi nitqə axtara bilərəm və ya şəkilçi axtara bilərəm. Şəkilçilərin və köməkçi nitq hissələrinin qrammatik mənası olur, yalnız leksik mənası olmur. Bir sözü isim kimi də işlənə bilər, ayaqqabını tikən iynə mənasında. Bir də şəxs əvəzi kimi işlənə bilər biz. Yəni hər iki mənada isim və əvəzli kimi əsas nitq hissəsidir və leksik və qrammatik mənaya malikdir. Ona görə də A-nı götürə bilmərəm. Kim sual əvəzliyidir. Sual əvəzi əsas nitq hissəsidir. Demək ki, leksik mənaya malikdir. Daha ədaddır. Ədad köməkçisinin hissəsidir və leksik mənaya malik deyil, yalnız qrammatik mənaya malikdir. Demək, doğru cavab C variantıdır. Mənaviyat nə? İsimdir. İsim leksik mənaya malikdir. Getmək feldir və leksik mənaya malikdir. Demək, bura da doğru cavab olacaq C variantı. Davam eləyirəm növbəti sualdan. 4. Səslərdən hansı zambaq sözünün tələffüzü zamanı iştirak etmir? Zambaq sözünün tələffüzü olacaq zambaq şəklində. Deməli, M varmı? Var. X, var mı? Var. B var mı? Var. A var? N yoxdur. Deməli, hansı səsi yoxdur? N səsi. Biz sözü tələffüz edib hansı səsəm iştirak etmədiyini müəyyənləşdirərik. Davam eləyək növbəti sualda. 5. Yazılışında səhifə yolu verilmiş. Sözü müəyyən edin. Tünd qara duman, ən dadlı açıq yaşıl, yaşıl tərəh Variantları oxuyan zaman görürsüz ki, sifətin dərəcələrindən söhbət gedir və hər zaman sifət mövzusunda da mən öz tələbələmə deyirəm ki, sifətin dərəcələrinin yazılış qaydasına, xüsusilə də sintaktik üsulla yazılan azaltma və çoxalma dərəcəsinin yazılış qaydasına defis ilə yazılır, yoxsa bitişi yazılır, yoxsa ayrı yazılır? Bunu müəyyənləşdirin. Deməli, tünd və açıq sözləri sifətin çoxaltma dərəcəsini yaradarkən rəng bildirən sözlərə qoşulur və mütləq defis işarəsi ilə yazılmalıdır. Baxın, tünd qorada burada defis qoyulmayıb. Demək ki, burada yanlışlıq var. Dün bitici yazılır, bu doğrudur. Ən dadlıda ən ədatı ayrı yazılır, doğrudur. Açıq yaşıl, baxın açıq defislə yazılıb. Burada qeyd elədiyimiz kimi doğrudur. Yaşıl təhərdə təhər sözü bitici yazılır, bu da doğrudur. Deməli, yanlış olan oldu A variantında. Davam eləyirəm növbəti sualdan. 6. Cəmdə olan isimlə başlayan cümlələri müəyyən edim. Baxın, burada 2 dənə şərt var. Biri deyir ki, cəmdə olsun, yəni sözün tərkibində lar, lər şəkilçisi olsun. Bir də isim olmağını istəyir. 2 dənə şərt verir. Birinciləri təbrik etdilər. Baxın, birincilər sözündə birinci şərt, lar, lər var. Amma görək isimdimi? 1 Bir sayından birinci sıra sayı amələ gəldi. Bu sıra sayı isim deyil. Demək, onu götürə bilmərəm. Qocallara yardım etmək lazımdır. Lar var yenə ismin cəm şəkilçisi. Birinci şərt var. Bəs görək isimdirmi? Qoca. Lar, a. Ümumiyyətlə mən cümlədə sual verirəmsə, qocallara yardım etmək lazımdır. Deyə bilərsiniz ki, ay müəllim, axı mən buna kimə sual verirəm cümlədə? Yadda saxlayın. Siz cümlə daxilində sual verib tapdığınız söz nit kisəsi deyil, cümlə üzvüdür. Yəni qocalara yardım etmək lazımdır. Kimə dediyiniz zaman siz burada tamamlığı tapırsınız. Nit kisəsini yox. Siz sözün hansı nit kisəsi olduğunu müəyyənləşdirmək istəyirsinizsə, sizə o sözün başlanğıc formasını tapın əvvəlcə. Başlanğıc forma nəyə deyilir? Sonuncu leksik daxil olan hissə, əgər sözdə leksik varsa, və ya qrammatik şəkilçiyə qədər olan hissə. Baxıram ki, qocalara sözündə 2 dənə qrammatik var, leksik yoxdur. Deməli, sözün kökü El onun başlanğıc formasıdır. İndi qoca sözünü başlanğıc formada gəlin bu sözə sual verək. Qoca necə? Deməli, necə sualına cavab verən qoca sözü nitq hissəsinə görə sifətdir. Sifət cümlədə cümlə üzvü kimi isimləşərək tamamlıq vəsifəsində çıxış edib kimə sualına cavab verə bilər. Qoca sifətdir, cümlədə isimləşib sadəcə. Demək ki, bunu götürə bilmərəm. Savadlılar birlik yarışına göndərildi. Baxıram ki, yenə onlar cəm şəkilçisi var. İndi baxaq görək isimdimi? Savad ismindən savadlı necə? Savadlı sifəti yarandı. Yenə baxın, cümlə daxilində sual versəm, birlik yarışına kim göndərildi? Savadlılar. Sual belə olur, kim? Yenə mən cümlədə sual verib tapdığım onun mübtədasıdır. Nitq xəssəsi deyil. Yenə savadlılar sözünün baxıram ki, leksik ya şəkilçi daxil olan isə sonuncu leksik və ya qrammatikə qədər olan isə. Savadlı sözün başlanğıc formasıdır və savadlı sözünü çıxarıb sual verirəm. Savadlı necə? Demək ki, bu da sifətdir. Ona görə də cəmə gətirə bilmərəm. Məktəblilər intizamlı olmalıdırlar. Məktəbdən məktəbli yaranır, lər cəmdir. Baxıram ki, cəm var. İndi görə isməmi qoşdum. Məktəbli sözünü gəlin sözdən çıxaraq məktəbli sözün başlanğıc formasıdır. Gəlin məktəbli sözünə sual verək. Məktəbli. Sual ver kim? Məktəbli necə sualına cavab verməz. -li şəkilçisi sifət yarada bildiyi kimi isim də yarada bilər. Və bu zaman daha çox məkan bildirən sözlərə qoşulur və insanın adına ad adı qoşulan -li soyad əmələ gətirir. Məsələn, Həsənli, Vahidli və sair. Bir də məkan bildirən sözlərə məktəbli, kəndli şəhərli, gəncəli və sair. Bunlar isimlərdir. Demək ki, məktəbli sözü isimdir və cəm larlər şəkilçisi qəbul edib. Doğru cavab D variantı. Minlərlə insan Xocalı abidəsini ziyarət edirdi. Minlərlə sözü ümumiyyətlə nə cəm də olan söz deyil, nə də isim deyil. Min sayından minlərlə qeyri-müəyyən miqdar sayı əmələ gəlib. Burada yana yəni cəm şəkilçisi yoxdur. -larla sayı yaradan leksik şəkilçidir. Demək doğru cavabımız olacaq D variantı. Davam edirik növbəti sualda. 7. Aşağıdakı cümlələrin hansında idi hissəciyi felin indiki zamanına artırılmışdır? Gəlin baxaq. Mən evdə, mən olan evdə çoxlu kitab vardı. Burda idi hissəciyi var idi. Vara qoşulub. Var fel đi mi? Deyil. Var predikativ sözdür, suala cavab verə bilmədən cümlə özü olur. Yəni fel deyil, ona görə ani götürə bilmərəm. Sərhoxdum. Bilmədim, əlimdən saldım. Sərhoş idim. Sərhoş necə? Burda sifətə qoşulub idi hissəciyim. Bilmədim, nə etdim? D burada zamandır. Əlimdən saldım, nə etdim? D burada zamandır, idi hissəciyi deyil. Uşaqlar bizə gəlmişdi. Gəl, gəlmişdi. Gəlmişdi burada idi hissəciyikdir. Miq nəqli keçmişə qoşulub. Bizdən halı keçmiş istəyir, indiki zamanı istəyir, keçmiş istəmiris. Deməli, bunu götürə bilmərəm. Qazanxan özünü obasına yetirdi. Yetirmək feili var burada. Yetməkdən yetirmək, yetirdi. Baxın, sual verirəm. Qazanxan nə etdi? Özünü obasına yetirdi. Sualın tərkibində zaman var. Yemək hamiya çatırdı. Sual ver, nə edirdi? nə edirdi. Sualın tərkibinə də baxıram ki, 2 dənə zaman şəkilçisi var sanki burada. Eyni sözdə olduğu kimi çatmaq kökdür, ır zaman, d zaman. Baxıram ki, 2 dənə zaman şəkilçisi oxşuyur. Təbii ki, bir sözdə 2 zaman ola bilməz. Bunun hər zaman 1-ci gələni zamandır, 2-nci gələni hissəciktir. 1-ciyə zaman deyirik, 2-ciyə hissəcik. Deməli, ır indiki zamanda, çatırdı sözü indiki zamandadır. d da idi hissəciyi, yəni idi hissəciyi indiki zamanda olan feilə qoşulmuşdur. Doğru cavab E variantı. Davam eləyəri növbəti sualdan. 8. Cümlələrdən birində əvəzlik işlənməmişdir. Nə gözəldir, ürək geniş, stol açıq. Necə də gözəldir. Nə görəndə burda ədaddır. Əvəzlik deyil. Yəni bu cümlədə heç əvəzlik yoxdur. Nənin əvəzlik olduğunu və ya sual əvəzliyi olmağını, ədad olmağını necə fərqləndirərik? Digər bəndlərə baxaq. Nə deyim, necə deyim bilmirəm. Baxın, nə deyim sözü burada bir sualdır. Nə deyim, necə deyim? Demək ki, sual əvəzlidir. Amma nə gözəldir deyəndə, məsələn, deyirəm ki, buranın təbiəti nə gözəldir. Mən də sual vermək oluram sizə. Qayda deyirsiniz ki, hə, belə gözəldi, elə gözəldi. Yox, sadəcə necə gözəl olduğundan bəs eləyirəm və sual vermirəm. Demək ki, nə burada sual motivli deyil. Ədad kimi işlənir. Amma Nə deyim desəm deyirsən ki, falan şeydir. Necə deyim? Bu cürdür. Demək ki, bu sual əvəzlik idi. Bilmirdim nə deyim ki, bax eyni məsələdir, nə deyim? Sual əvəzlik idi bu da. Kimsənin torpağında gözümüz yoxdur, kimsə qeyrəmə əvəzlikdir. Həmin günlər ən xoş günlərimizdən biridir. Həmin də yenə əvəzlikdir. İşarə əvəzlikdir. Yəni burada əvəzlik işleməyən cümlə A variantıdır. Davam eləyəyik növbəti sualda. 9 say olmayan sözləri müəyyən edim. Çox saydır. Çoxlu yenə lu ilə düzələn düzəltmə saydır. Çoxluq yadda saxlayın, lq, liq, luq, luç şəkilçisi heç bir halda say yarada bilməz. Müəllimləri ən çox bu şəkilçi ilə çaşdırırlar. Azlıq, baxın yenə burada lqdır. Çoxluq, azlıq isimlərdir. Bunlar say ola bilməz. 3, 4. Xeyli saydır. 1/2, bəli, bu da saylı kəsr sayıdır. Deməli, burada say olmayan sözlər 3 və 4, D variantı olacaq. Davam eləyək sonuncu sualda. 10. Aşağıdakılardan birinin mürəkkəb sifət kimi götürülməyə olmaz. Növ-bənöv, cür-bəcür, rəng-gərəng, əl-çatmaz, kənd-bəkənd. Ümumiyyətlə, ba-bə bitişdiriciləri mürəkkəb sifət deməlä gətirə bilər, mürəkkəb zərf də növbənöv, cürbəcür sözlərin mürəkkəb sifət əmələ gətirən babələridir. Məsələn, növbənöv güllər, cürbəcür cür, çiçəklər və s. Bunların hər ikisi mürəkkəb sifətdir. Rəngarəng güllər deyə bilərəm. Deməli, bu da sifətdir. Əl çatmaz insan. Necə insan? Yanına isim qoya bilirəmsə, demək ki, sifət kimi götürmək olar. Kəndbəkənd. Gəlin kəndbəkəndin yanına isim qoymağa çalışaq. Kəndbəkənd diar. Olar yox. Kənd bəkənd nə? Olmur. Mən məsələn deyə bilərəm ki, kənd bəkənd gəzdik felin yanında işlənir bu söz. Deməli, buradakı babə zərf əmələ gətirir. Ona görə də e variantdakı sözü mürəkkəb sifət kimi götürmək olmaz. Bugünkü izahlardan bu qədər dəyərlisiz izlədiklər. Kanalımıza abunə olub videonun rəy bildirmə hissəsində öz fikirlərinizi bildirə bilərsiniz. Sizə nə qaranlıq qalsa bir daha soruşa bilərsiniz. Hansı mövzularda Problem varsa, hansı mövzular çətin gəlirsə, öz fikirlərinizi qeyd eləyə bilərsiniz. Eyni zamanda videonu bəyəni, paylaşmağı da unutmayın. Sağ olun, növbəti izahlarda görüşərik.